60-65 yaşlarında kişi deyim. Rus'a oxşuyur. Slavyan əsəllidir. Mən bir iki gün olar suda qalıb. Vitfasondan bomca oxşuyur. Ay kız, Nurlan gəlməyib hələ. Şəhərdən bir oğlan meydi tapmışıq. Müəyyən oxşarlıq var, amma dəqiq heç nə bilmirik. Qurban, bu dəqiqə balazı uşaqdan da soruşsan, deyər bu Şamilovların işidir. Yəqin ki, bilirsin, mən niyə gəlmişəm. Hə, qurbanın oğlunun ölümünə görə. Meydin bütün fragmentləri əvvəldən axıra qədər işarə eləmir. Amma bu dəfə əl mişarından istifadə eləmir. Bəs nədən istifadə eləyib? Baltadan. Gələcəm bunu, gəl o. Mən sənə söz deyirəm, gəlməsin, ayrı çıxma, ha, mələ. Vagif! Nə olub sizə? Ateş açırsan, sənə görə şahid ölür. Haradadır? Valideyn öz uşağını bastırmalı deyil.